seçkidə onları dəstəkləyəcək, onların səslərini qoruyacaq kifayət qədər müxalifət yoxdur. İlin sonunda Azərbaycanda bələdiyyə seçkiləri baş tutacaq. Seçkilərə bir neçə ay qalmasına baxmayaraq, istər iqtidar, istərsə də müxalifət partiyalarında aktivlik hiss edilmir. Ümid Partiyasının sədri müavini Binəqədi bələdiyyəsinin üzvü Tamilə Qulamin düşünür ki, illərdir müxalifət partiyalarının bir qismini seçkilərin boykot etməsi vətəndaşların seçkilərdə iştirakına təsir edir. Tamilə Qulamin hər bir Azərbaycan vətəndaşının seçkilərdə aktiv iştirakına və səsini qorumağa çağırır. Təəssüflər olsun ki, illərdir müxalifət partiyaları seçkilərdə demək olar ki, uzaq qalıb insanlarda seçki vərdişi yaratmayıb. Təbii ki, bunun əsas səbəblərindən biri hakimiyyətin repressiyaları, insanlara qarşı baskısı, problemlərin yaranması, seçkilərdə cəmiyyəti seçkilərdən təcrid etmək, ümumiyyətlə siyasətdən, meydandan təcrid etmək iqtidarın ən əsas işlərindən biri olub və buna görə də cəmiyyət həm müxalifətin nəticəsizlik sindromundan, həm də iqtidarın yaratdığı bu repressiyalar səbəbindən seçkilərə qatılmır. Ancaq son dönəmlərdə, son zamanlara baxarsaq, nəzər yetirərsək, insanlar artıq anlayıblar ki, siyasi meydandan kənarda qalmaq, təcrid olunmaq onların problemlərinin həllini daha da çətinləşdirir. Çünki zaman-zaman əgər insanlar özləri öz haqlarının müdafiəsinə kənarda qalarsa, bunu anlayır ki, daha yaxşısı budur ki, özləri öz haqlarını tələb eləyə bilsinlər. Sadəcə olaraq insanlar qarşılarında seçkidə onları dəstəkləyəcək, onların səslərini qoruyacaq kifayət qədər müxalifət yoxdur. Biz həmişə partiya olaraq seçkilərdə iştirak edərkən çalışmışıq ki, insanlarımıza seçki vərdişi yaradaq, insanları seçkilərə cəlb eləyək, onların səslərini qoruyaq. Təəssüf ki, müxalifət partiyaları zaman-zaman seçkiləri boykot etməklə iqtidarın işini daha da rahatlaşdırıb, Ümid Partiyası olaraq seçkilər zamanı biz tək qalmışıq. Təsəvvür edin ki, biz son seçkilərdən birində haqqımız tanınmayan zaman kimsə müdafiə eləmədi haqqını. Təəssüf ki, bizdə fərdi olaraq yanaşılır, şəxsi olaraq yanaşılır, şəxsi qüruru milli qürurdan daha çox üstün tuturlar. Əgər mən səni sevmirəmsə, Jefferson'ın dediyi kimi, sənin haqqını tanıya bilərəm. Yəni, mən sevməməyim, sənin sevməməyim, sənin haqqını tanımamağıma əsas gətirə bilməz. Ona görə də biz əsasən haqqı tapdanan hər bir kəsin yanında olmağı bacarmalıyıq. Hə, bələdiyyə seçkilərinin insanların inamının az olmasının səbəbi yenə də yerli özlü idarəetmə orqanlarının dediyiniz kimi torpaq satan bir qurum kimi görünməsinin səbəbi bələdiyyələrin səlahiyyətlərinin özlərinin asılı olmamasıdır əsasən. İcra hakimiyyətlərindən asılı olmasıdır, icra qurumlarının, belə deyək, 5-ci təkəri kimi qeyd olmasıdır. Amma sizə tam əminliklə deyim ki, bələdiyyələrin çox önəmi var. Parlamentə gedən yol bələdiyyədən keçir, deyərdim. Hakimiyyətə gedən yol ümumiyyətlə seçkilərdən keçir. Bələdiyyə seçkilərində, parlament seçkilərində iştirak etməyən müxalifət bir dəfəlik bilməlidir ki, hakimiyyətə gedəcək yolları qısaldırlar. Daha doğrusu uzadırlar. Hakimiyyətə gedən yolları uzadırlar. Əgər seçkilərdə biz iştirak edərsək, hakimiyyətə gedən yol qısalacaq. Bələdiyyə seçkilərində iştirak edən zaman insan öz məhəlləsində, öz həyətində, öz ətrafında, öz ailəsində, yəni tanınmırsa əgər, onun kim olduğunu bilmirlərsə, bunun müxalifətdə olduğunu, insanların haqlarını müdafiəçisi kimi tanındığı kimi statusunda onu tanımırlarsa, o sabahsı gün parlament seçkilərində necə iştirak edə bilər? Təəssüflər olsun ki, bugün müxalifətdə olan insanlar var ki, onlar heç övladlarının məktəblərində onların kim olduqları məsəl üçün bəlli deyil. Hə, ata kimi tanıya bilirlər, amma hansısa bir siyasi qurumun üzvü, hansısa bir müxalifət partiyasının üzvü kimi, ictimai siyasi adam kimi tanınmırlar adətən. Yəni, ona görə də parlament seçkilərində iştirak etmək biraz qəliz məsələ olur. Yəni, özü öz məhəlləsində tanınan insan, məhəlləsindəki insanların problemlərini həll eləməyə çalışan insan, ancaq səlahiyyətli çərçivədə təbii ki, mütləq o sabahsı gün parlament seçkilərində də çox böyük uğur qazana biləcək. Təəssüf ki, bələdiyyə seçkilərinə önəm vermirik biz. Əgər bir məntiqi bir sual verim ki, əgər bələdiyyə seçkiləri önəmsiz olsaydı, nədən hakimiyyət, hakim partiya bütün bələdiyyə seçkilərində müxalifət verilən müxalif namizədləri qeydə almır, kəsir? Bələdiyyə seçkilərində iştirak etməklə 900 nəfər qeydə alınırsa namizəd, onda pulsuz efir vaxtı verilir. İnsanların efirlərdən cəmiyyətə çıxması, cəmiyyətə tanınmasının daha yollarından biri də pulsuz efir vaxtını əldə etməsi və efirdə televiziyalarda iştirak etməsi də özünüz də bilirsiniz ki, ən böyük təbliğat vasitələrindən biri televiziyalardır. İnternet televiziyalarından əlavə müxalifət Azərbaycan televiziyalarında, dövlət televiziyalarından
söhbət gedir, çıxış etmirlər. Özəl telekanallar bildiyimiz kimi ümumiyyətlə müxalifət partiyasının nümayəndələrini efirə dəvət etmirlər, yəni müxalif kimi dəvət etmirlər. Ona görə də mütləq bələdiyyə seçkilərində iştirak etmək lazımdır. İnsanların problemlərinin həlli, müdafiəsi onun evindən başlayır. Biz evimizdəki problemləri həll etməyi bacarırıqsa, məhəlləmizdəki problemləri həll etməyi bacarırıqsa, biz özümüzdən başlamağı bacarırıqsa, özümüzdən başlaya biliriksə, onu da ölkəni dəyişə biləcəyik. Bir məsələ var ki, mən insanları anlayıram, qınamıram da, haqlıdırlar da, onlar dəfələrlə seçkilərdə iştirak ediblər, onları yarı yolda buraxmışıq. Bələdiyyə seçkiləri çox insanların ümumiyyətlə ciddi qəbul etmədiyi qurumdur. Ancaq onlar da çox gözəl bilirlər ki, bələdiyyədə olan insanlar onların problemlərini zamanında həll etsəydi, onda o qurum heç bir zaman ciddi, qeyri-ciddi qəbul olunmazdı. Ona görə də mən yerə də israrla xahiş edirəm insanlardan, o inanmayan insanlardan xahiş edirəm ki, mütləq bələdiyyə seçkilərində iştirak eləsinlər, öz məhəllələrindən seçsinlər namizədlərini. Çoxluq nə qədər irəli gedərsə, o zaman mütləq bir gün onun haqqı tanınacaq.